orduda, daha doğrusu silahlı kuvvelerde müddetin uzadılması, yani 20 ildən 25 ilə qədər uzadılmasının əsaslandırılması birinci növbədə ondan ibarətdir ki, uzun müddət ərzində bu kadrların, bu hərbi qulluqçuların yetişdirilməsinə dövlət xeyli resurslar sərf eləyir, xeyli maliyyə vəsaiti sərf eləyir. Çünki belə yaxşı mütəxəssislər əlbəttə 5 ilə 10 ilə yetişmir. Buna görə də qərarı alınıb ki, bu müddət uzadılsın. Bu isə nə ilə bağlıdır? Bu isə onunla bağlıdır ki, bizim orduda, eyni zamanda digər silahlı qüvvələrimizdə ordunun möhkəmləndirilməsi, silahlı qüvvələrin maddi-texniki bazasından əlavə kadr potensialının möhkəmləndirilməsi də olduqca vacib şərtdir. Yəni, hərbi qulluqçularımızın nə qədər ki, onlar uzun müddət xidmət edirlər, onların o hərbi vərdişləri, texnologiya yələnmə məsələsi, yeni texnologiyaların mənimsənilməsi və bu digər məsələlər. Eyni zamanda onların təhsil məsələsi. Bilirsiniz ki, qanunvericiliyə görə hal-hazırda onlar, deməli, deyək ki, hissə komandirlərin icazəsi ilə qiyabi təhsil ala bilirdilər. İndi onların bu təhsil hüquqları daha da genişləndirilir və müvafiq icra hakimiyyətinin icazəsi ilə onlar həm əyani, həm də qiyabi təhsil ala biləcəklər. Yəni, əslində bu, onların təhsil hüququnun daha da genişləndirilməsi ilə bağlıdır. Pensiya hüququ ilə bağlı 20 ildən 25 ilə əgər 5 il müddətinə qalxırsa, bu müddət artılırsa, eyni zamanda bizim hərbi qulluqçularımızın sosial təminat hüququ da genişləndirilir. Yəni, onlar artıq 50%-dən onların 65%-ə qədər 15% həcmində onların deməli, əlavələr pensiyası artırılır və üstəcəl müxtəlif qoşun növlərindən asılı olaraq bəzi qoşun növlərində 2%-dir, bəzilərində elə mi arzum eləm 3%-dir və üstəcəl hər il o 2-3% artırılacaqdır.